Üstaddan qeydlər 55. İmam Əli ibn Hüseynin Haqlar Risaləsinin izahında Namazın haqları yaxud insanın namazla bağlı vəzifələri İmam Əleyhisselam buyurur bilməlisən, namaz sənin Allah Taala'ya doğru keç etməyindir. Namaz sənin səfərindir. Allah Taala'ya doğru səfərə çıxmağındır. Dünyadan, yaradılmışlardan, maddiyyət aləmindən və maddi bağlılıqlarından Allah Taala'ya doğru hicrətindir, Allaha tərəf getməyindir. Namaz insanın gündəlik həyatının və fəaliyyətlərinin nəticəsi kimi də qəbul oluna bilər. Gün ərzində necə yaşayırsansa, namazın da elə olur. Hansı həddə Allaha, Allah Taala'nın sənin üzərində olan haqlarına diqqətlisənsə, namazında da ona uyğun şəkildə namaz qılırsan. İnsan gününü Allah Taala'dan qəflət içində keçirirsə, Allahı yaddan çıxardaraq yaşayırsa, gündəlik Allah Taala'ya bağlı vəzifələrini yerinə yetirmirsə, günah yolundadırsa, bu insanın namazı həqiqətdə namaz olmur. Namazda da həmin yolunu davam edir. Allaha doğru yox, maddiyyata, sevdiklərinə və maddi aləmə tərəf yola çıxır. Namaz qılanların çoxu namaza kimi müəyyən dünyəvi məşğuliyyətlərlə məşğul olurlar. Namaza gəldikdə, namaz qılmağa başladıqda isə həmin məşğuliyyətlərin davam edirlər. Yenə də qəlbləri və zeyinləri namazdan qabaqki məşğuliyyətlərinin yanındadır. Namaz Allah Taala dərgahında o vaxt qəbul olunur ki, insanın qəlbi və fikri namazda olsun. Hansı həddə namazda olsa, o qədər qəbul olunur. Biz namazın qəbul olub-olmamağı haqqında danışırıq. Görəsən, namazın qəbul olması dedikdə nə nəzərə tutulur? Allah Taala bir nəfərin namazını qəbul eləməyi dedikdə məqsəd nədir? Namaz sənin Allah Taala qarşısında kiçikliyin ifadəsidir. Gündəlik işlərində insanların hər hansı bir mövqeyyətə olur, hər hansı birinin ictimai mövqeyyəti olur. Kimisi prezidentdir, kimisi baş nazir, kimisi hansısa müəssisənin, hansısa təhsil müəssisəsinin, fabrikin, zavodun direktoru və s. və ilaxır. Amma namaz anında yalnız insan var, zəif insan, Allah Taala'nın bəndəsi. Namaza gəldikdə, Allah-u Ekber dedikdə artıq bütün vəzifələr kənara atılır, arxada qalır. Namaz ibadətlər içində Allah Taala bəndəliyin ən böyük və ən kamil təzahürüdür. Əgər insan namazda da vəzifə başındadırsa, tabeliyində olan insanlarla danışırsa, yenə də dünyəvi məşğuliyyətlərlə məşğul olursa zihnində və qəlbində, əslində bu insan namazda deyil. Namazın qəbul olması dedikdə bu nəzərə tutulur ki, bizim ruhumuz namazdan təsirlənməlidir. Namazdan çıxandan sonra namaz halı bizdə qalmalıdır. Namazdan qabaqki vəziyyətimizlə namazdan sonraki vəziyyətimiz arasında fərq olmalıdır. Yəni, namaz bizə mənəviyyat və mənəvi ruh bəxş eləməlidir. Namazdan sonra da insan namazdan qabaqki vəziyyəti kimi qəflətdə olmamalıdır. Qəflətdən ayrılmış, maddiyyətdən ayrılmış və sıyrılmış vəziyyətdə olmalıdır. Özünü və kimliyini, nə üçün yaşadığını, üzərində olan vəzifələri dərk eləməlidir. Bilməlidir ki, bu maddi məşğuliyyətlər dünya həyatında yaşayış bir vasitədir. Əsas məqsəd insanın Allah Taala'ya doğru, mənəvi kamilliyə doğru səfər eləməyi və köç eləməkdir. Namazından xeyir bərəkət, səfər üçün işıq və nur götürməyən insan digər işlərində də xeyir bərəkəti götürə bilməz. Namazında ilahi rəng olmayan insanın digər işlərində də ilahi rəng olmur. Namazın yetişdirmədiyi insan heç bir xeyir əməllə yetişə bilməz. Namazın böyütmədiyi insanı
Heç bir ibadət və xeyr əməl böyüdə bilməz və namazsız insan böyüyə bilməz. Çalışmalıyıq ki, günbəgün namazımıza keyfiyyət bəxş eləyək. Bunun üçün də təbii ki, gündəlik həyatımızı və yaşayışımızı qaydaya salmalıyıq, ilahi rəngə boyamalıyıq, Allah Taalanın və onun yaratdıqların bizim üzərimizdə olan haqlarına riayət eləməliyik. Gündəlik həyatımızda tövhidə, Allah Taalaya, İslam şəriətinə və əxlaqına bağlı olmalıyıq. Bəziləri ilə başa düşürlər ki, dindar insanın bir dünyası var, bir də ahirəti, bir dünyəvi məşğuliyyətləri var, bir də ahirət yönlü məşğuliyyətləri. Əslində, dindar və mömin insanın, Allaha bağlı olan insanın Allahdan və dindən başqa heç bir işi yoxdur. Başqalarının dünya saydığı iş onun üçün ahirət işidir, ahirətə yönəli işdir, ahirət yolunda bir vasitə olan işdir. Yəni, əslində, hamısı ahirətdir, ahirət üçündür. Dünya ahirətin tarlasıdır, hədisdə buyurulur. Yəni, insanın bütün məşğuliyyətləri, dünyada görəcəyi, gördüyü bütün işlər hamısı ahirətə yönəli olmalıdır, ahirət üçün olmalıdır. Ahirət üçün olmayan bütün məşğuliyyətlər və bütün işlər əslində yoxdur, mahiyyət etibarilə puçdur və qiyamət üçün görəcək ki, o işlərin heç biri bizim dadımıza çatmayıb və heç biri bizim həyatımızda yox imiş və yoxdur. Allah Taala ilə görüş və Allahla danışıq olan namaz sənin həyatında əhəmiyyətli sayılmırsa, namaz qılmağa, namazı ilk vaxtında qılmağa sən əhəmiyyət vermirsənsə, əslində bilməlisən, Allah Taalanın nəzərində də sən əhəmiyyətli deyilsən. Allah Taala səni başqalarına niyə önə salsın ki, sənin sözün başqalarından daha tez niyə eşitsin ki, axı sən Allah Taalanın sözlərini başqalarının sözlərindən önə salmırsan, Allah Taalaya aid olan işləri, əsasəndə namazı başqa işlərindən önə salmırsan, namaza görə işlərini gecikdirmirsən, işlərə görə namazı gecikdirirsən. Buna görə də tövsiyə eləyirlər alimlər, namaz vaxtı gələndə namaza demə ki, işlərim, görüşlərim və s. məşğuliyyətlərim var. Görüşlərə və işlərə, məşğuliyyətlərə denən ki, namazım var. Bunlar hamısı keçib gedəcək, görüşlər də, işlər də, insanlar da, hamısı keçib gedəcək. İnsana yalnız Allah Taala namaz qalacaq. Allah Taala ilə görüşün ən yüksək təzahürü olan namaz qalacaq. İbadətlərin şahı olan namaz qalacaq. Bilmək istəyirsən ki, əgər namazın Allah Taala dərgahında qəbul olub yoxsa yox, bunu bilmək istəyirsənsə, namazdan sonraki işlər və düşüncələr və məşğuliyyətlər və insanlarla davranışlar və fikir verməlisən. Onlarla münasibətdə onların haqlarına riayət edirsənsə, yaşayışında və davranışlarında Allah Taalanın qanunlarına, Allahın razılığına əməl edirsənsə, buna diqqətlisənsə, deməli sənin namazın qəbul olub. Hansı həddə diqqətlisənsə, bilməlisən ki, namazın o qədər qəbul olub. Gündəlik namazlar həm başlanğıcdır, həm də nəticədir. Bir namaz o bir namaz üçün başlanğıcdır, o bir namaz əvvəlki namaz üçün nəticədir. Və namazlar bir-birinə bağlıdır və namazlar bir-birinə keyfiyyət bəxş eləyir. Və digər namazlardakı uğurun sirri sübh namazına bağlıdır. Sübh namazı xüsusilə Allah Taalanın nəzərində əhəmiyyət daşıyır. Sübh namazı axsayan insanın digər namazlar da axsayır. Sübh namazı axsayan insanın həmin gündəki işləri də mənəvi həyatı da axsayır. Bir namazı yaxşı olan insanın o biri namaza kimi həyatı yaxşı olur, mənəviyyətli olur. Allah Taalaya diqqətli olur. Və belə bir diqqətə əsaslanan yaşayış
sonrakı namazda öz əksini göstərir, sonrakı namaza keyfiyyət bəxş edir. Bu keyfiyyət bəxş olunan sonrakı namazda, ondan sonrakı digər namaza kimi olan həyatına təsir edir insanın. Və beləcə namazlar əl-ələ verir, insana diqqət bəxş edir və insanı böyüdür, yüksəldir. Və belə bir mənəvi diqqətə əsaslanan həyat nəticəsində insanın qəlbində ilahi hikmət çaxlamağa başlayır. İlahi hikmət qəlbdən çağlayır, insanın dilinə axır. Hədislərimizdə buyurulur ki, hər kəs Allah üçün 40 gün ixlasla əməl eləsə, ixlasla və diqqətlə yaşasa, Allah üçün əməl eləyərək yaşasa, onun qəlbindən hikmət çeşmələri qaynayıb, dilinə süzlər. Bəs hikmət nədir? Hikmət aləmin həqiqətlərini, aləmin mahiyyətini dərk eləməkdir. Təbii ki, belə bir dərk, belə bir anlayış insanın əməllərinə kəmiyyət və keyfiyyət bəxş edir.